Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala şefil enbiyeyi vel mursalin vel akibetu lil muttaqin ve la udvana ila la zalimin. Rabbi şrahli sadri ve yessirli emri vehlu lukdeten min lisani yafkahu kavla emma ba'd. Muhtasar. İlk önce sizi selamlıyorum. Esselamu aleyküm ve mutlu berekatuhu. Ama sonra bir kardeşimiz sual verir ki bəs. Salamu aleyküm gözəl şeyh. Demək kardeşler sütrə barədə sual verir ki məsciddə ümumiyyətlə heç kim olmasa da sütrə qoyulmalıdır və ya bir nəfər namaz qılır onun önündə durmuşsan o namazı qutarınca onun namazını gözləmək savaq yazılır sütrə əvəzi sənə görə. Bax belə, əlbəttə, əlbəttə. Yəni, əslində qardaş burada iki dənə sual verir. Birinci sual budur ki, məsciddə hətta heç kim olmasa belə sütrəyə qarşı namaz qılınmalıdırmı? Cavab bəli. Yəni, məsciddə namaz yoxdur, ya da düzsə adam yoxdur, məsciddə adam yoxdur, lakin gələ bilər. Sən məsələn namaza başladın, tutaq ki, bir namaz elə 2 dəqiqə, 3 dəqiqə çəkir. Təxminən də belə deyək, vaxtı. Elə baxırsan, görürsən ki, məscid boşdur, heç kim yoxdur. Bir də görürsən, sən başladın namaza, adamlar gəldi. Başladılar gəlməyə, elə. Bax belə. Ona görə də sütrə qoyulmalıdır. Yəni, namaz sütrəyə qarşı qılınmalıdır. Qılınması vacibdir. Çünki namaz qılanın qarşısından keçmək şiddətlə yasaq edilir. Şiddətlə yasaq edilir. Və namaz qılanlara da tövsiyə edilib ki, namazı qılarkən sütrəyə qarşı qılsınlar. Ona görə də sütrəsiz namaz qılınmaz, qılınmamalıdır. Və bu şey də bəllidir ki, yəni bir şey də bəllidir ki, namaz qılanın yanından keçildiyi zaman savabından azalır. Yəni bir adam gəlib keçsə, 5 nəfər gəlib keçsə misal üçün, namaz qılanın savabından azalır. Bu səbəbdən də sütrə ilə qılmaq vacibdir. Bu birinci sual. İkinci sual odur ki, yəni əgər məsələn bir nəfər dayanırsa, gözləyirsə ki, arxasında, arxa cərgədə, yəni arxa səhvdə olan birisi yəni namazını qılıb tamamlasın, qutarsın ki, o da onun üçün sütrə olsun. Çünki başqa adamlar, yəni məscid, xüsusən bu namazı, belə deyək də, gec gəlib qoşulanlar, yəni məsbuq olanlar, elə olanların belə deyək başına gəlir və namaz qutaran kimi cəmaat başlayır məsciddən çıxmağa və arxa sıralarda olan şəxslər yəni namaz qılırlar, yəni namazlarını davam edirlər. Kəsir qalmış namazlarını, yəni imamla qılmadıqları kəsir qalmış namazlarını qılmağa başlayırlar və bu zaman həmin namaz qılanların qarşısında olan şəxslərə yaxşı olar ki, və ya vacibdir ki, otursunlar və o namaz qılanlar üçün sütürə belə deyilə, rolünü oynasınlar və ya sütürə olsunlar onlar üçün. Və o cür oturanlar savab qazanırmı? Əlbəttə savab qazanır. Çünki yəni Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əməllər niyyətlərə görədir. Əgər bir adam məhz o niyyətlə oturur və yerindən qalxıb getmirsə, başqaları kimi qalxıb getmirsə ki, mən arxamda namaz qılan qardaşımın savabının əksilməsinin qarşısını almaqdan ötürü otururam yerimdə və onun üçün sütürə rolünü oynayıram, belə deyək. Sütürə təşkil edirəm elə. Əlbəttə ki, buna görə savab vardır. Buna görə savab vardır və savab
kılanın, yani namaz kılanın həmin namazda o oturandan sonra, sütürə kimi oturandan sonra namaz kılan nə qədər əcir qazanırsa, savab qazanırsa, o adam da o qədər əcir qazanır ki, bu da Allahdandır. Hətta bir nəfərin qıldığı namaz başqası üçün də savab mənbəyi ola bilər. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə nə deyir? Deyir ki, iki nəfərin namazı bir nəfərin namazı kimi deyildir. Üç nəfərin namazı iki nəfərin namazı kimi deyildir. Yəni, artdıqca, yəni əhali adam artdıqca namazda savab da nə olur? Artır. Əgər bir adam məhz o niyyətlə oturur və başqası üçün sütürə rolunu oynayırsa, belə deyə, sütürə təşkil edirsə özünü, o əlbəttə ki, savab qazanır və bunda savab vardır. Müxtəsər bu qədər. Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.